Bəy verən köhlənin dişinə baxma. O pay səxavətli paydı deyirlər. Namərd süfrəsindən halallıq umma, mayəsi qayəsi zaydı deyirlər. Özgənin atına minmə ay oğul, tələsi balışma, sönmə ay oğul. Lüzumsuz danışıb dinmə ay oğul, bu ki səfehlərə taydı deyirlər. Qapını şeytanın üzünə bağla, haqlı ol, hər zaman haqqı soraqla, güləndə ağlamaq yeri də saxla, ömrün bir üzü də vaydı deyirlər. Çalış yararlı ol obaya, elə, ömrü yarpaq kimi tullarsan selə. Sən nə sayırsan say, xeyri yox elə, fələk saydığını saydı deyirlər.